Yemişim dedim derim. Kapalım ben sağa. Yetti. Mən Allah verdiyə və Güneyşə Əli qızı Xəbərçi İnformasiya Agentliyinin direktoru Vüqar Ələkbərova müraciət elədim. Müraciətimin qarşılığında çox sağ olsun. Kollektivi ilə birlikdə bugün bizə yardım göstəriblər. Mən onlara çox minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar. Allah çox-çox onlardan razı olsun. Bizim Kəlbəcər rayonunun məhkəməsi Həsən Qəniyevin mail elədiyi pisliklərin qarşılığında mən bunlardan bu yaxşılığı gördüm. Sizin qeyrətinizə qurban olun, Vüqar müəllim. Kollektivinizə qurban olun. Bugün mənim balalarımı nəzərə aldınız. Balalarımı bugün sevindirdiniz. Allah hər zaman sizi sevindirsin. Biz həmişə sizin köməyinizdəyik, sizin yanınızdayız, sizin kömək etməyə həmişə hazırıq. Başda Vüqar müəllim olmaq şərti ilə biz həmişə sizə köməkli göstərəcəyik imkan qədər. Allah sizin köməyinizdə olsun. Allah sizi var eləsin. Sizin qeyrətinizə qurban olun.